Qızlar, nəhayət o məşhur feli mən də sınaqdan keçirirəm. Görək bu qızılı möcüzə həqiqətən fərq yaradırmı? İlk gördüyüm keramik örtükdür. Bu saçlarımızın yanmadan, ipək kimi hamar qalması deməkdir. Cəmi 1600 vat güclə 110.000 RPM mühərriki sürəti birləşir. 50 metr saniyə hava axını ilə saçlar saniyələr içində quruyur. Ən yaxşı tərəfi nədir bilirsiniz? Cəmi 350 qramdır. Əlim heç yorulmur. Sanki əlimdə fen yox, bulud tuturam. 3 fərqli rejimi var. Nəm saç, quru saç və kök baxımı. Üstəlik ion funksiyası statik elektriki və pusuluğu tamamilə yox edir. Həm qurudur, həm də düzləşdirir. Smart displey və ağıllı temperatur idarəsi sayəsində saçlar zərər görmədən düzləşir. 1.8 metrlik kabeli ilə hərəkət azadlığı tamdır. Yanında isə 1 illik rəsmi zəmanət talonu gəlir. Nəticə: parlaq, canlı və sağlam saçlar. Dreamy mənim artıq yeni favorimdir.